Peşə təhsili müəyyən peşələrə yiyələnməyə, kariyera qurmaq üçün bacarıqlar əldə etməyə imkan yaradan təhsil formasıdır. Bunu əmək bazarına gedən qısa yol kimi də qiymətləndirmək olar. Lakin vətəndaşların çoxu övladlarının bilik və bacarıqlarından asılı olmayaraq onları ali təhsilə yönəldirlər. Nəticədə peşə təhsili arxa plana keçir. Bəs indi bu istiqamətdə statistika necədir? Ölkədə peşə təhsilinə maraq hansı səviyyədədir? Əməkdaşlarımızın suallarını peşə təhsili üzrə Dövlət Agentliyinin rəsmisi cavablandırıb. Bugün biz deyə bilərik ki, son 6 ilə baxsaq, tələbə qəbulu təqribən 100% qalxmışdır. Yəni 2 dəfə qalxmışdır. 6 il əvvəl 14 min tələbə qəbul olmuşdursa, bu il artıq peşə təhsili müəssisələrində 25 mindən çox tələbə qəbul olunur. Və bir çox regionlarda bizim yeni müəssisələrimiz istifadəyə verildikdən sonra gənclərin marağı xüsusilə artıb. Məsələn, keçən il Bərdədə 750 qəbul yerinə qarşı 4000-ə yaxın vətəndaşımız müraciət etmişdir.